Xalq artisti Ramiz Novruzun qızı Şəfəq Novruzova atasının vəfatından sonra keçirdiyi ağır gün-günlərdən danışıb. Xabərə keçməzdən əvvəl kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayın. Axşamese xəbər verir ki, Şəfəq psixoloji problemlərin yarandığı və saçlarını kəsdiyini deyib. Başımı da açacağam, elə bilməyin ki, hicaba keçmişəm və qolu qısa geyinirəm. Atamdın yəsən dəyişəndə qisasımı saçımdan aldım. Qaranı başımdan açıb pariklə də olsa gəzəcəyəm. Psixoloji problem yaşadım və saçlarımı kəsdim. Hisslərimə qapandım və bilmədim nə edim. Yaxşı bir şey deyildi. Bu yara hələ də mənimlədir, deyə Şəfəq Novruzova bildirib. Qeyd edək ki, Ramiz Novruz uzun sürən xərçəng xəstəliyindən sonra fevralda dünyasını dəyişib. Allah rəhmət eləsin.